Sonuç. Tenasüpünün x etapın deyil. Evvelce tenasüp deyirdi, çarpaz olup topluyoruz. A'nı x çıxılsın, a'ya vururuz. Olur a x çıxılsın, a'nın kvadratı. Doğru. B'ni de x çıxılsın, b'ye vururuz. Olur b ikiz çıxılsın b'nin kvadratı. Düz. İndi x'leri sol tərəfə keçirib, ədədləri isə sağ tərəfdə saxlayırıq. X olmayanları, x olmayanları sağ tərəfdə saxlayırıq. X çıxılsın, b ikiz. Bərabərdir. Mənfi a kvadratı bura keçəndə olur müsbət a kvadratı. Mənfi b kvadratı da olduğu kimi qalır. Doğru. Əvvəlcə burada hər kədə x var deyə x ortaq vuruq kimi çıxardırıq. A x-i x-ə böləndə qalır a, b x-i də x-ə böləndə qalır mənfi b. Düz. Bərabərdir. Tənliyin sağ tərəfi isə kvadratlar fərqi kimi açırıq. Bəli, nöqtəsə tanışdırıq. A çıxılsın b, vurulsun a plus b. Düz. B. Buna bax, x-i tapmaq üçün mənim a çıxılsın b-yə məhcul vuruq kimi tapırıq. Məhcul vuruğu da tapmaq üçün hasili məlum vuruğa bölmək lazımdır. Düz. X bərabərdir. Sürətə yazırıq. A çıxılsın b, vurulsun a plus b. Məxrəcdə də yazılır a çıxılsın b. Düz. A çıxılsın b-lər ixtisar edir. Düz. X də bərabər olur a plus b-yə. Düz.